Salam dostlar, mən bugün sizə StarSat 250 HD Lambo aparatında Crossing kanallarının yığma qaydasını göstərəcəm. Bunun üçün biz daxil oluruq menyu bölməsinə. Menyu bölməsinə daxil olandan sonra ustanovka bölməsinə daxil oluruq. Ustanovka bölgəsindən daxil olandan sonra ustanovka antena bölməsinə. Bir çox dostlarımız bizə kanalları yığmaqda çətinlik çəkir. Disekləri port olan, bəzilərində StarSatlarda port gedir, bəzilərində disek söhbəti var burada. İndi mən P2-nin ayarlama qaydasını bir daha sizə göstərəcəm. Çoxunuz ayarlama qaydasını düzgün aparmırsınız. Sonra da deyirsiniz ki, kanallar tutmur. Məsəl üçün biz Azerspace P2-nin Intelsat 12-də yığacam indi hal-hazırda mən siz üçün. LNB bölməsi aktivdir, universal bölməsi 9750 10600 gördüyünüz kimi. Və biz burada disek və vıkıl yazılır. Disek 1.0. Onun qabağında bax Azərbaycan kodlarım və burada port 1-də məndə Azərbaycandır. Sizdə ola bilər port 2 olsun, port 3 olsun. Məndə hal-hazırda olduğu port 1-də Azərbaycan və biz düşürük aşağı kodun üstünə. Gördünüzmü? Kodların üstünə düşəndə burada TP poisk yazılıb aşağı küncdə. Orada qabağında görürsünüz yaşıl knopka var. Yaşıl knopka üçün nə etmək lazımdır? Pultun üzərində yaşıl knopkaya vurmaq lazımdır. Gördünüzmü? TP linklərinin siyahısı gəldi. İndi bizə buradan bütün şeyləri silmək lazımdır. Bunun üçün biz nə edirik? Hamını işarələyirik. Gördüyünüz kimi işarəliyə gidirik. Ok knopkasını bura gedirik. Və sonda biz qırmızı knopkanı vururuq. İşarələdik, düzdürmü? Gördünüz. Və bir daha göstərim. Yaşıl knopkanı vururuq. Yaşıl knopkanı vurandan sonra gəlin biz belə eləyək. Dabavit, yəni yaşıl knopkanı bir də vururuq. Və birinci xanada kodumuzu yazırıq. 11 0 25 düşürük aşağı bölməyə, vertikal 12 700 kodu 12 700 kodunu yazırıq və düşüb ok üzərinə vururuq. Gördüyünüz kimi dostlar bizdə 11.025 12.700 koduna setimiz gəldi H-dan 90'a. H-dan 90'a və biz onun üzərinə bir dəfə vurub geri çıxırıq. Oku vurub geri çıxırıq. Və gördüyünüz kimi setimiz hazırdır. Və bu qaydayla biz yuxarı qalxıb Türksat P2-ni də ayarlamasını edirik. Biz Türksat P2-də və məndə yenə də port söhbəti burada həminki kimi rol oynayır. Biz Türksat P2-də çox aparatlarda kodlar hazır qaydadadır. Biz bunun üçün bir dənə sadəcə burada disek 1.0-da portu dəyişəcəyik. Bizdə port bölməsi 4-dədir və bizim aparatda 4 olduğu üçün biz 4-ü seçəcəyik. Və 4-ü seçirik və 12380 koduna baxırıq. Kodlar siyahısında 12380 kodunu tapıb 12380 kodunu ola bilər 12380 olmasın. Burada 11054 30000 kodu var. Bu TRT-nin kodudur. Gördüyünüz kimi dostlar set gəldi bizdə hal-hazırda. Və biz indi arama edəcək və kanalların yığılma qaydasını sizə göstərəcəm. Və geri çıxırıq. Tezdən ustanovka antena bölməsinə daxil oluruq. Bizə Nilesat lazımdır. Nilesat üçün, Intelsat üçün daxil olduq biz bura. Biz ayarladığımız port 1'dir. İndi bütün kanalları bir arada yığmaq üçün dostlar, biz TP yox, Super Selepoy var, bir də Super Blind var. Biz indi hal-hazırda Super Selepoy ilə yığırıq. Burada böyle bir şey var. FETA yazılan yani pullu kanalları yıksın ya yığmasın. Biz yazırıq yıksın. Ama Türkiye kanallarında biz pullu kanalları yığmırıq.
dinləyə və poiska vururuq biz. Gözləyirik Azərbaycan kanallarının yığılmasını. Ola bilər kanallarda biraz set zəifliyi ola bilər, çünki çöldə qar yağır. Amma bizim kanallarımız tam ustanovka qaydasında hər biri normal qaydada işləyir. Və biz gözləyirik Intelsat P2. Intelsat P2-də biz Azerspace yığmışıq, çünki aparatda Azerspace P2 olmadığı üçün biz Intelsat P2-nin üstündə Azerspace kanallarının kodlarını yazıb arama edirik. Hal-hazırda Azerspace P2-nin kanal frekanslarını arama edirik. Gördüğünüz kimi dostlar, hal-hazırda kanalları aramaca başladıldı ve kanallarımızın siyahısı gelir ekranda gördüğünüz gibi. Biz kanalları ümumiyyətlə avtomatik taramaya qoymuşuq ki, bir kod ilə hamısını arasın. Biz gördüğünüz gibi bir kod yazdıq. 11025 12700 kodunu yazdıq vertikal olaraq və həmin kod üzərindən bütün Azərbaycan kanal frekanslarını arama etdi P2'miz. Bir daha deyirəm ki, hər bir P2 seçdikdə sadəcə disegdə fərq etmir, hər hansı bir P2'nin üzərində yığa bilərsiniz. Sadəcə diseg port bölməsinin düzgün qaydada, sizin tarikada necə bayırda qoşulubsa, o qaydada televizorun içərisində ayarlamasını düzgün aparmaq lazımdır dostlar. Çoxunuz yazırsınız ki, bizdə Türk kanalları tutur, Azərbaycan kanalları tutmur. Ona görə ki, siz Türk kanallarının disegini düz yazırsınız. Azərbaycan kanallarının disegini düz yazmayanda, port 1, 2, 3, 4 bölmələrini düz seçməyəndə sizin tarikaya yoxdur. Ona görə də set gəlmir. Xahiş edirəm, bunu nəzərə alasınız. Olmalı mən hamınıza bir tək cavablayıram. Yenə də eyni şeyi təkrar yazırsınız. Ayarlama qaydasını bir neçə videomuzda mən qoymuşam, yerləşdirmişəm. Hal-hazırda da bir daha da onun ayarlama qaydasını tam izahlı şəkildə bu videomuzda sizə bildirirəm. Ve gördüğünüz gibi 54 kanal hal-hazırda yığılıb.
Və gördüyünüz kimi dostlar, biz kanalları yaddaşa vururuq. Və biz indi daxil oluruq Türksat peykinə. Türksat peykinə. Bir daha deyirəm dostlar, göy işarə ilə yazılıb. Disek 1.0. Bunu port bölməsi eləyirsiniz və bunu universal 9750-10600 mütləqdir ki, olsun ki, sizdə kanallar tutsun. Hər iki peykdə bu eyni qaydada olmalıdır. Və port bölməsi. Bizdə Türk kanalı 4-cüdədir. Bayırda tarikada 4-cü şunura qoşulub, disekə ayrıcıya qoşulub. Sizdə ola bilər ki, 3-cü ayrıcıdadır. Siz onda 3-cü. Onun üçün də nə edirsiniz? Kodu yazırsınız aşağıda. Burada kodu yazırsınız. 12380-27500. Sonra ayarları belə fırladırsınız. Gördünüz? Mən hal-hazırda geri qaydıram və 4-cü bölmədə Türk kanalları olduğu üçün biz arama edirik. Sputnik'i dəyişib, Super Slepoy bölməsini aktiv edib və Türk kanallarının arama frekansını biz burada birincidə gördüyünüz kimi yəni pulsuz Türk kanallarını arama edirik və burada da TV bölməsini seçirik dostlar. TV bölməsini seçdikdən sonra poisk bölməsini vururuq və gördüyünüz kimi Türk kanalları arama edilir və biz gözləyirik Türk kanallarının tam yığılıb qurtarmasını. Gördüyünüz kimi Türk kanallarımız hal-hazırda yığılmaqda davam edir. Və Türk kanallarımız bu qaydada ardıcıl olaraq bütün kanalları axtarış etdi. Dostlar, videonu izlədikdən sonra kanalımıza abunə olmağı unutmayın. Əvvəlcədən hər birinizə təşəkkür edirəm. Videolarımızı bəyənib paylaşmağı da unutmayın. Çox sağ olun.